ki, təhsilin uğuru məktəb, valideyn və şagirdin birlikdə yaratdığı üçbucaqda gizlidir. Bugün biz sizə həmin birliyin gözəl bir nümunəsini təqdim eləyəcəyik. Biz Bakının 53 nömrəli məktəbindəyik. Burada artıq bir neçə həftədir ki, valideyn növbətçiliyi sistemi tətbiq olunur. Hər gün fərqli sinifdən bir valideyn məktəbdə növbətçilik eləyir. Fasilələrdə nizam-intizama nəzarət eləyir və məktəb həyatına yaxından bələd olur. Bu barədə onların özündən eşidək. Könüllü olaraq məktəbin təşəbbüsünə qoşulmuşam. Məktəbdə gəlmək, məktəbə dəstək olmaq mənim çox xoşdur. Məktəbə gəlirəm, övladımla maraqlanmaq şəraiti olur mənim üçün. Tənəffüs vaxtı uşaqların nəyəsə ehtiyacı olursa, şagirdlərimizə dəstək oluruq. Bu təşəbbüsün irəli sürülməsinə görə çox şadam. Bir valideyn kimi həm uşağın üzərində nəzarətim güclənir, həm qayğı hiss eləyir, uşaqlar məsuliyyət hiss eləyir ki, valideyn məktəbdə iştirak eləyir. Mən deməli məktəbin birinci mərtəbəsində, ikinci mərtəbəsinə nəzarət etmişəm. Uşaqlar məsələn balaca uşaqlar var ki, qaçırlar, onlara demişəm qaçmaq olmaz, zədə alarsınız. Valideynlər hesab eləyirlər ki, bu sistem uşaqlarda məsuliyyət hissini gücləndirir və məktəbdə əlaqələri daha da möhkəmləndirir. Təbii ki, valideynlərin məktəbdə növbətçilik etməsi şagirdlər üçün də maraqlı bir təcrübədir. Onların da bu barədə fikrini öyrəndik. Mənim bu fikrə münasibətim olduqca yaxşıdır. Yəni valideyn uşağının necə bir məktəbdə oxuduğuna, məktəbin şəraitinə, uşaqların bir-birlə rəftarına nəzarət eləyir. Çox xoş təsir elədi. Artıq analarımızı məktəbdə də görmək bizim üçün çox dəyərlidir. Onların qayğısını hiss eləmək, onların qayğısını hiss etdikcə dərslərə daha məsuliyyətlə yanaşırıq. Bu bizim üçün çox önəmlidir. Keçən həftədə mənim anam valideyn növbətçisi olaraq məktəbdə fəaliyyət göstərirdi və bu mənim üçün ötən günlərə nisbətən daha məsuliyyətlə çalışmağıma, dərslərimə daha yaxşı, daha məsuliyyətlə yanaşmağıma kömək oldu. Keçən həftə mənim də valideynim məktəbdə növbətçi olmuşdu. Bu bizi özümüzü daha xoş hiss elətdirir. Necə deyərlər, məktəb bizim ikinci evimizdir. Valideynlər burada olanda biz özümüzü daha yaxşı hiss edirik, məktəbə özümüzü daha doğma hiss edirik. Mənim valideynim də valideyn növbətçisi layihəsində iştirak etmişdir və o burada iştirak edəndə mən özümü daha maraqlı və digər günlərə nisbətən daha məsuliyyətli hiss edirdim. Mən hətta fikirləşirəm ki, anamız təkcə yox, hətta atalarımız da burada iştirak edə bilər və onlarla da daha maraqlı ola bilər. Dostlarımla valideynimi bir arada görməyə heç öyrəşməmişdim. Ancaq sonradan mənə çox yaxşı və maraqlı gəldi və sevindirici haldır ki, mənim də valideynim məktəbin yaxşılığı üçün yaxşılığında iştirak etmişdi. Bu təşəbbüs müəllimlər tərəfindən də müsbət qarşılanıb. Onlar bildirirlər ki, valideynlərin bu cür iştirakı məktəbdə nizam-intizamın qorunmasına mühüm töhfə verir. Valideyn növbətçiliyi bizim işimizə, tədrisin keyfiyyətinə çox böyük müsbət təsiri var. Yəni bildiyimiz kimi məktəb, valideyn, şagird üçbucağının möhkəmlənməsində çox böyük önəmli dəstəkdir. Valideynlərimizin tənəffüs vaxtı öz uşaqlarını nəzarət etməsi bizə böyük bir yardımdır və biz bu müddətdən təlimin daha keyfiyyətli qurulması üçün özümüzə istifadə edə bilirik. Valideynlərimiz təbii ki, könüllü olaraq buna qatılırlar. Yəni işindən, vəzifəsindən, evdəki şəraitindən asılı olaraq və onlar çox böyük məmnuniyyətlə bu işdə iştirak etmək arzusundadırlar və biz də bunu dəstəkləyirik. Hətta bizim atalarımız da, yəni kişi valideynlərimiz də bu gün təşəbbüs edərək onlar da nəzarətçi kimi məktəbimizdə iştirak eləmək istəyirlər. Burada bizim şagirdlərimiz də baxırlar, görürlər ki, valideyn artıq məktəbdədir, nəzarət edir. Onlar daha da nizam-intizamlı olurlar və dərslərinə məsuliyyətlə yanaşırlar. Göründüyü kimi, valideyn növbətçiliyi məktəbdə intizamın qorunmasına, uşaqlarda məsuliyyət hissinin formalaşmasına və ən əsası məktəb, valideyn, şagird münasibətlərinin möhkəmlənməsinə xidmət eləyir.